Dostlar salam. Bu gün nəri danışacağım mövzu bir qədər əslində ingilis dilindənisə daha çox psixoloji mövzu olacaq. Çünki bilirsiniz, mənim çəkdiyim videoların səhifəmdə baxsanız tamı yarı yarısına hamısı psixologiyadır. Çünki izah etmişəm sizə yazısa gəlirsə. İnsan ingilis dili öyrənərkən istər digər bacarıqlar əldə etmək istəyirsən, istəyərkən psixologiya olmazsa olmazdır. Bu misalı hər bir zaman vermişəm, istəyirəm bir daha təkrarlayım və bunun üzərindən mövzuma davam edim. Fərz edin ki, siz bir maşın yarışına çıxırsınız və sizə deyirlər ki, sizin maşınınız ən köhnə bir marka olan maşın olacaq. Amma sizə biz ən son, ən keyfiyyətli yanacaq verəcəyik. Ə necə düşünürsüz siz finish xəttinə birinci gedib çata bilərsinizmi? Böyük ətim ala yox. Baxmayaraq ki sizin yanacağınız çox güclüdür. Ən son modeldir, premium benzində, amma sizin maşınınız köhnə gö markalıdır. İndi isə gəlin əksini düşünək. Bu dəfə sizə maşın olaraq Ferrari verirlər və deyirlər ki, ə, bu maşınla yarışacaqsan, amma təəssüf olsun ki, yanacağımız ə, ən son deyil, ən köhnə və keyfiyyətsiz yanacaqdır. Ola bilsin ki, siz düşünə bilərsiniz ki, Ferraridir, mən bununla finiş xəttinə birinci yəp çata bilərəm, amma əmin olun ki, çata bilməyəcəksiniz, çünki sizin yanında əgər başqa bir Ferrari və premium benzini ilə yarışa girərsə, siz yenə uçacaqsınız. Niyə bu ö, misal verirəm, dostlar? Siz finiş xəttinə yəp çatmaq üçün sizin həm Ferrarinizin həm yüksək yanacağımız olmalıdır. Baxın, ingilis dil öyrənməsində buna bənzəyir. Mən xeyli sayda e videolarımda dil öyrənməyin metodunun əhəmiyyətindən danışmışam. Yəni mənə görə metod bax bu maşın misalıdır. Sənin brand maşının olmalıdı, yəni yaxşı metodlu olmalıdı, amma digər yandan yanacaq da olmalıdı. Yanacaq nədir? Psixologiyadır. Nə deməkdir psixologiya? Yəni bura çox insanlar buna motivasiya deyirlər. Müəllim 3 gün işlədim, artıq həvəsim söndü. Müəllim 1 ay kursa getdim, hər şey yaxşı gedirdi, birdən birə nəsə həvəsdən düşdüm. Bu suallar yəqin ki, sizə tanışdır, yəni. yəni gün ərzində ən azından 50-80 nəfər insanın həm suallarına cavab verirəm, yazılı, səs atıram uşaq nəfərnə Skype-da danışıram. Deməyolar ki, əksər insanların verdiyi sual budur. Mənim həvəsdən düşürəm, həvəsdən düşür. Ona görə də mən məcbur oldum bu mövzuya daha bir dəfə toxunun. Əslində mən təlimlərimdə iştirak edən insanlar bilirlər ki, mən təlimi, yəni 1 saatlıq vermirəm əksərən. 4-5 saatlıq aradında hər fasiləsi və çay fasilələri olmaq daxil, belə deyək. Və bunun tam 2 saatını mən psixologiyə sərf edirəm. Və psixologiya sərf etdiyim bölmədə Mən e, sənin köhnə kimlik və yeni kimliyim. Köhnə kimliyin nədir, necə olub, nələrə öyrəşib, niyə görə komfort zonundan çıxmaq istəmir və yeni kimlikdə sən bunları necə dəyişdirib arzuladığın insan tipinə çevrilə bilərsən, bu barədə danışaq. Dostlar, açıq bir səmimiyyət sizə etiraf edeyim. Yəni e, mən videolarımı çəkərsən, hər hansısa bir kitabdan oxuyub gəlib sizin qarşınızda danışma ə sırf olaraq öz təcrübə mənim əsaslanıb danışıram. İngilis dilində bunu artıq siz bilirsiz, amma psixologiyadan da nəyə görə məm psixoloquna nümunə verib. Çünki dəfələrlə bunu mən vurğulamışam canlı yayımlarda. Yəni həyatımın bir dövründə bəzi psixoloji ə, belə deyək, nasazlıqlıqlardan əziyyət çəkən insan kimi və ona qalıb gələn insan kimi mən deyə bilərəm ki, əslində burada sənin bu vəziyyətdən özün ağlayıb çıxmasın gələcəkdə həyatda sənə çox güclü bir immunitet yaradacaq. Sandra Jane pul bədən baxımından, del mental baxımdan çox güclü insan olmaq ehtimalım var. Və bütün mən o dövrlərdə, o çətin periodlardan keçərkən artıq psixologiyanın önəmini anlamağa başladım və mən psixologiya deyəndə Bu yaxdakı mən motivasiya deyəndə mənim ağlıma gələn 2 dənə termin olur. Bunlardan birincisi vərdişdir. Məna görə motivasiya deyilən bir şey yoxdur. O sadəcə bir köpükdür. Bir gün gələr, bir gün gedər. Ona əsaslanıb, ona güvənib biz iş görərsə, yaxşı günlərdə işləyib, pis günlərdə işləməyəcək. Bununla da siz çox doğru olmayacaqsınız, çünki yaxşı gündə zaten hamı işləyir. Amma vərdiş elə bir məsələdir ki, artıq sən onu qazandıqdan sonra sənin motivasiyan olub-olmamasını çox da bir fərqi yoxdur çünki vərdiş sənə də artıq dissiplin yaradır. Amma təəssüf olsun ki, vərdişlər həmişə pozitiv olmur. Mənfi və müsbət vərdişlər olur. Yəni ki, çox hallarda siz bu günləri, məsələn, pis vərdişlərdən, deyək ki, məsələn, narkotik asılılığı ilə əziyyət çəkən insanları basın. İnanın ki, onların 90%-nı bəlkə çoxu bu asılılıqdan can qurtarmaq istəyirlər lakin çox hallarda bacarmaya bilirlər çünki artıq Onların mental, yəni beyin, düşüncə səviyyəsində, emosional və bioloji təbii ki, tələbat olaraq bu vəziyyətdən çıxa bilmirlər. Elə siqaret çəkən insanlar da buna aiddir. İsteyirlər, bilirlər ki, bunlar bədəninə ziyandır, məni məhf edir belə deyək, xəstəliklər, ciddi xəstəliklər yaradacaq. Amma yenə də mental səviyyədə asılılıqdan qurtula bilmirlər. Ona görə də dostlar, bunu biz yaxşı vərdiş müstəfizə çıxararıqsa və yaxşı vərdişlər də bəzən bədədir. Məsələn mənə sual verək, Orxan əmmi, necə olur ki, siz gün ərzində bütün gün ingilis dili dinləyirsiniz, yorulursunuz? kursus. Yəni mən bəzi hallarda bu sualı başa düşürəm. Mən yorulmuram ona görə ki, artıq bu məndə verdişdi. Nə deməkdi bu verdiş? Sual verəsən də daxıb verdiş. Bir çox sizə e, e, hamının bildiyi bir misalı göstərəm. Yəni əminəm ki, bu günləri məni dinləyən insan sənə sual versəm ki, tam olaraq 2 gün öncə dişlərinizi səhər tezlənə necə fırçalamısan, yadındadır? Təbii ki, sən dişləri fırçaladığını yadına düşə bilər, amma konkret hansı üslubda fırçaladığını yadına düşməyəcək. Çünki sən onu illərdir hər gün görürsən. O artıq avtomatikləşib və sənin beynindən enerji almır o işi görərkən. Yəni avtopilotda baş verir. Lakin insan həyatda nəyisə təzə qatanda, nəyisə təzəliyəndə ilk əvvəl onun şuur altısı, yəni köhnə düşüncə, emosiya və davranışlar ona müqavimət göstərir. Çünki sən yeni kimliyi o kompüter kimi, telefon kimi yeni app yükləyəndə telefonuna, o artıq o o köhnə kimliyə ona qarşı rezistant olur. Bu bizim həyatımızdadır belə. Xatırlayırsınız, yəni uşaqlıq dövründə məktəbdə uşaq yeni bir uşaq gələndə sinifə onu ilk öncə biz qəbul etməzdik və o özü də onu bilirdi. Özünün komfort hiss eləmir. Zaman keçdikcə qəbul edərdik. Bax, bu düşüncələr də bizim beyinimizdə belədir. Yəni yeni bir təcrübələr daha doğrusu. Yeni təcrübələrin qarşılaşanda ilk öncə köhnə kimliyimiz var güclə müqavimət göstərir. Bunu ingilis dili üzərinə gətirmək istəyirəm mən bunu. Ta ki sizə illərlə deyirlər ki, qrammatika olmasa ingilis dili öyrənmək olmaz. Söz əzbəriyə bilməsən ki, istə öyrənə bilmərsən. Tərcümə etmərsən, akademik kitab olmasan, kursa getməlisən. Başında müəllim durmalıdır mütləq. Bunlar hamısı sadəcə sizə inandırılmış bir fikirlərdir. Amma əslində belə deyil. Siz bu günləri sözün əsl mənasında yaxşı, səlis danışan ingilis dilində insanlara yaxınlaşın. Bax bu bu mən həmişə canlı yayımlarında müsabiqə soruş, sən necə öyrənmisən ingilis? 99-u deyəcək ki, mən əslində kurslarla öyrənməmişəm. Mən sadəcə özüm özlərimdə işləmişəm. Dil nəmə etmişəm, kinolara baxmışam, dil daşıcılarının danışmışam və s. Hə, kurslar isə daha çox bizə akademik ingilis dilində kömək edəcələr və ki, hansı ki, biz imtahanlara hazırlayacaq TOEFL, IELTS Ona görə də dostlar, yəni ilk baxışdan hətta sizin doğru metodunuz olsa da, niyə bunu deyirəm? Çünki mən insanlara deyirəm, Orxan Məmməd, əla, super motivasiya ilə başladıq. Sizin metodunuz həqiqətən də işləyir. Mən bir həftədir dinləyirəm. Uşa artıq qulağımın yavaş-yavaş xırda-xırda alışdığını görürəm. Amma niyə məndə motivasiya olmur? Mən ona demək istəyirəm ki, səndə bu motivasiyanın olmaması çox normal. Ümumiyyətlə motivasiya kəlməsini çıxardın həyatınızdan. O sadəcə bir köpüktür. Sən başa düşməlisən ki, bir digər videomda mən bunu izah etmişəm. Bir vaxt ayırmalsan və bir ildə keçəcəyin 3 mərhələ var. Onu videoda detallı izah etmişəm. 0 3 ay, 3-7 ay, 7-12 ay. Və sən öncədən bilməlisən ki, düşüncə səviyyəsində işləyərkən ingilisdə bax belə bir sənin maneələrlə rastlaşacaqsan. Emosional səviyyədə bu cür hiss edəcəksən. Bunları öncədən gözlədiyinə görə və gözləntini belə qoyduğunə görə bunlarla qarşılaşanda çox da çətinlik çəkməyəcəksən. Hə, yenə də yaxşı hiss eləməyəcəksən. Yenə də motivasiyasıızlıq olacaq. Amma sən deyəcəksən ki, zaten mən bunu gözləyirdim. Ona görə də mən həmişə deyirəm ki, yəni ingilis dili müəllimi olarkən də müəllimlərin yalnız metod öyrətdim, oxuyur, oxumasın, özü bilər düşüncəsi çox da doğru deyil. Yəni ingilis dili müəllimi həmçinin də bir mentorluq eləməlidir tələbəsinə. Çünki əgər o müəllimdirsə, demək ki, artıq ingilis dilini öyrənib Və o da bizim kimi sənin kimi insan olduğuna görə o problemləri, o maneələri, o mərhələləri o da keçib. Yaxşı olar ki, artıq tələbəsinə bir də bu yanacaq tərəfdən, yəni maşının tərəfdən yox, yanacaq tərəfdən də dəstək olsun dostlar. Ona görə mən maksimum dərəcədə çalışıram ki, yəni tələbələrə həmçinin psixoloji cəhtdən dəstək, çünki həqiqətən də bu bundan daha çox əhəmilidir. Yəni psixoloji güclü olan insan bir gün doğru metodu tapacaq amma metodu doğru olub psixologiyası zəif olan insan etimola heç bir zaman geriyə öyrənə bilməyəcək. Sir deyil artıq, neçə dəfə olub ki, ilin əvvəlində kursa başlayır hamı, trend də bu artıq. Sentyabrdan kursa başlayır, noyabr, dekabrda buraxır. Gələn il yenə eləyir, o bir il yenə eləyir və 5 il keçir, nə bilim 6 il keçir. Adam soruşursan, deyir Orxan müəllim, mən ayrı-ayrı hesablasaq bəlkə 8 il idi kursa gedirəm, yəni 7 il idi kursa gedirəm, amma ə, nəticə yenə də dəyişmir. Ona görə dostlar bax problem budur. Mən bir digər videolarımda artıq bunu konkret olaraq yazı üzərində izah edəcəm sizə. Bizim beynimizdə düşüncə, emosiya və davranış səviyyəsində nələr baş verir ki, köhnə kimliyimiz bizə qarşı bir qavmət göstərir. Amma hələlik isə istəyərdim ki, bununla yekunlaşdırım və biləsiz ki, bu proseslər normaldır. Bunu hamı keçir, bunu Orxan da keçir, bunu digər ingilis dilində mükəmməl danışan insanlar da keçib. Yəni öyrənən hər bir insan bu mərhələlərdən öncələr keçmişdir. Hər birinizə uğurlar arzu edirəm doğru metodika da doğru psixologiyanızı olması ümidi ilə. Hər bir.